CBC FM dinləyicisi studiyada Bəxtiyar Həsənovdur. Bu il oktyabrın 4-də Prezident İlham Əliyev Cəbrayıl rayonuna səfərdə olduğu zaman Şərqi Zəngəzur İqtisadi rayonunda yaradılacaq Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının təməlini qoydu. Bu sənaye parkının regionun inkişafı baxımından hansı rol oynayacağı barədə sualları daha ətraflı studiyamıza bağlantıda İqtisad Elmləri doktoru Elşad Məmmədov cavablandıracaq. Salamlayırıq sizə Elşad müəllim. Salam. Ben de sizi salamlayıram. Çok sağ olun. Elşad müəllim, bu layihənin həyata keçirilməsinin bölgədə oynayacağı rol və əhəmiyyəti barədə sizin fikirlərinizi öyrənək. Əvvəla onu qeyd etmək istəyirəm ki, bölgədə kifayət qədər keyfiyyətcə yeni iqtisadi reallıqlar formalaşmaqdadır. 44 günlük vətən müharibəsi nəticəsində bu reallıqlar artıq düşünürəm ki, ekspert cəmiyyəti üçün kifayət qədər artıq şəkildə görünür və bu reallıqlar ilk növbədə onunla əlaqəlidir ki, əslində dünyada deqloballaşma prosesləri gedir və regional amil iqtisadi inkişaf nöqteyi nəzərdən, siyasi münasibətlər baxımından ön plana çıxır. Bu kontekstdə Azərbaycanda regionların yeni iqtisadi təsnifatının verilməsi ilə bağlı məlumdur ki, bu il ölkə prezidentinin müvafiq imzaladığı qanunvericilik aktı mövcud olmuşdur. Hesab edirəm, bu da təsadüfü deyil. Biz faktik olaraq Azərbaycanda həyata keçirilən iqtisadi siyasətin dünyadakı və regiondakı çağırışlarla uyğunlaşması prosesinin şahidi oluruq və Şərqi Zəngəzur rayonunda azad iqtisadi zonanın yaradılması sözsüz ki, həmin bölgənin iqtisadi potensialının, o cümlədən və xüsusilə sənaye potensialının inkişaf etdirilməsi üçün mən hesab edirəm ki, atılmış ən mühüm addımlardan biridir. Faktik olaraq Araz Vadisi adlandırılacaq bu zona Azərbaycanın işğaldan azad olunan ərazilərində bir, mən deyərdim ki, sənaye kəmərinin yaradılması istiqamətində olduqca mühüm bir addımdır. Faktik olaraq burada biz həm aqrar sənaye kompleksinin, həm sənayenin digər segmentlərinin inkişaf etdirilməsinin şahidi olmalıyıq ki, bunun da həm daxili bazarın təmin edilməsində xüsusi rol oynamalıdır. Çünki etiraf edək ki, bir çox istiqamətlər üzrə daxili bazarda idxaldan asılıq yüksək səviyyədədir və digər tərəfdən bizim üçün ölkə iqtisadiyyatının idarə edilməsi nöqteyi nəzərdən ən prioritet məsələlərdən bir ixracatın daxiləndirilməsidir. Nəzərə aldıqda ki, Zəngəzur dəhlizi layihəsi faktik olaraq reallaşmaq üzrədir. Bu istiqamətdə çox mühüm addımlar atılır. Mən hesab edirəm ki, Azərbaycanın Zəngəzur dəhlizinin reallaşdırılması ilə ixrac imkanları artmış olacaq. Amma nəzərə almaq lazımdır ki, xarici bazarlara effektiv şəkildə çıxmaq üçün ilk növbədə yerli istehsalı lazımı formata salmaq lazımdır. Bax, mən hesab edirəm ki, bu zonanın yaradılması yerli istehsalın, o cümlədən yüksək texnoloji tutumlu istehsalın reallaşdırılması üçün bir mühüm addımdır. Çünki azad iqtisadi zona həm vergilərin faktik olaraq sıfırlaşdırılmasıdır, həm istehsala və ya stimulların verilməsidir. Çünki azad iqtisadi zona fəaliyyəti, azad iqtisadi zonanın fəaliyyəti son nəticədə həm kreditləşmə ilə bağlı olan problemlərin həllinə köməklik göstərməlidir sahibkarlar üçün. Bəli. Həm də sahibkarlar faktik olaraq bir çətir altında olur. Çətir altında olur ümumən. Yəni burada həm vergi güzəştləridir, həm dövlət tərəfindən təqdim olunan infrastrukturdur. Bütün bu dəstəyin əldə olunması olduqca vacibdir. Çünki unutmayaq ki, həmin zonada biz faktik olaraq sıfırdan həm sosial, həm iqtisadi, həm humanitar infrastrukturu formalaşdırmış oluruz. Yeni iş yerlərinin açılması üçün, həmin sahələrdə yüksək texnoloji tutumlu məhsulların istehsalı üçün dövlətin çox ciddi dəstəyi olmalıdır. Və hesab edirəm ki, bu azad iqtisadi zona çərçivəsində məhz həmin o dövlət dəstəyinə əsaslanaraq biznes öz fəaliyyəti üçün lazımi infrastruktur, maliyyə
ve skal ve diğer teminatla tam şekilde teşkil edilmiş olacak. Eşad Məlim, bu sənaye parkının yaradılması Qarabağın iqtisadi inkişafına hansı təkan verəcək? Bəli, Qarabağın yaxın illərdə iqtisadi inkişafı xeyli dərəcədə, yenə də qeyd etmək istəyirəm bu məqamı, dövlət dəstəyindən asılı olacaq və biz görürük ki, ölkə prezidentinin dəfələrlə həmin bölgəyə səfərləri və eyni zamanda ölkə başçısı tərəfindən imzalanmış sərəncamlar, qanunlar, digər hüquqi normativ aktları faktiki olaraq Qarabağla bağlı olan hissəsində xeyli dərəcədə məhz həmin zonanın potensialının reallaşdırılmasına istiqamətlənib. Ona görə də dövlət kapital qoyuluşlarının artımı və digər tərəfdən bütövlükdə investisiyaların artımı nəticəsində mən düşünürəm ki, biz Qarabağın artıq orta müddətli perspektivdə kifayət qədər rəqabət qabiliyyətli bir iqtisadi məkan kimi mövqeləşməsinin şahidi ola bilərik. Digər tərəfdən unutmayaq ki, bax, bu yaradılmasına qərar verilən iqtisadi zona onun mərkəzi faktiki olaraq Cəbrayılda yerləşəcək. Coğrafi nöqteyi nəzərdən bu kifayət qədər rəqabət qabiliyyətliyin artırılması baxımından mühüm amildir. Çünki burada logistika, daşınmalar üçün coğrafi yerləşmə kifayət qədər böyük rol oynayır və nəzərə aldıqda ki, 3 dövlət başçısının 9-10 noyabr bəyannaməsində kommunikasiyaların açılması məsələsi vəkilini tapır və biz görürük ki, kommunikasiyaların açılması istiqamətində artıq müəyyən işlər də gedir və bütün bunlar iqtisadi inkişafa təkan verəcək. Sözsüz ki, bütövlükdə bölgənin iqtisadi inkişafına təkan verəcək, amma bölgədə iqtisadi inkişafın stimullaşdırılması Qarabağın iqtisadi və sosial inkişafına çox böyük dəstək verməlidir. Çünki bir daha qeyd etmək istəyirəm, Qarabağda faktiki olaraq sıfırdan həm sosial, həm humanitar, həm iqtisadi infrastruktur formalaşdırılmalıdır. Bunun formalaşdırılması üçün də bir tərəfdən investisiyalar lazımdır, digər tərəfdən satış bazarları lazımdır. Və investisiyaları dövlət aidiyyatlı pul kredit siyasəti ilə təmin etməlidir. Bunun üçün də artıq müəyyən addımlar atılır. Digər tərəfdən də bazarlar lazımdır, satış bazarları. Bax, o satış bazarlarına çıxış nöqteyi nəzərdən bu nəqliyyat, logistik kommunikasiyalar, nəqliyyat dəhlizləri çox önəmlidir. Buna görə də mən hesab edirəm ki, bəli, işğaldan azad olunan ərazilərin sosial-iqtisadi inkişafı nöqteyi nəzərdən bax, bu sistemli yanaşmalara ehtiyac var. Bir tərəfdən dövlət dəstəyi əsasında iqtisadi inkişafa təkan verən mərkəzlərin yaradılması, digər tərəfdən də satış bazarlarının formalaşdırılması və o satış bazarlarına o cümlədən yaradılacaq nəqliyyat, logistik dəhlizlər vasitəsilə çıxış imkanlarının əldə edilməsi. Bax, bu məsələlər öz həllini tapdıqda düşünürəm ki, Qarabağın sosial-iqtisadi inkişafı artan xətt üzrə davam edəcək. Eşad müəllim, təşəkkür edirəm ki, vaxtınızı ayırıb studiyamıza bağlanaraq sualları ətraflı cavablandırdınız. Çox sağ olun. Sağ olun. Həm söhbətim İqtisad Elmləri doktoru, UNEK-in professoru Elşad Məmmədov idi. CBC FM-i dinləməyə davam edin, sağlıqlı qalın. Qarabağın səsi.